Hər kəsə salamlayıram. Bugün 18 iyun 2025-ci il tarixində sertifikasiya imtahanı keçirilmişdir. Bu sertifikasiya imtahanı ilk imtahan verən, yəni 3 il tamam olan və yaxud da ki, vəzifədən qayıdıb, analıq məzuniyyətindən qayıdıb, yəni əvvəlki ildə imtahan verməyənlər üçün imtahan keçirilmişdir. Qeyd edim ki, ilk təəssürat belə oldu ki, mətnlər çox idi, geniş idi və sualların ağırlığından daha çox şikayətləndilər. Əslində, yəni sualların cavabını tapmaq olardı, lakin vaxt aparırdı. Bəziləri vaxtın çatışmazlığından şikayət etdi. Qeyd edim ki, bu şikayətlər daha çox Azərbaycan dili və ədəbiyyat, yəni Azərbaycan dili dövlət dili, eləcə də rus dili və ədəbiyyat müəllimləri şikayətlənirlər. Mənə elə gəlir ki, hər il eyni şikayətlər olur, lakin ona baxan yoxdur. Yəni etirazlar da hər il olduğu kimi bu ildə var. Amma nədənsə heç kim bu şikayətlərə baxmır, heç kim bu şikayətləri nəzərə almır. İnşallah gələcəkdə bunlar nəzərə alınar. 20-si ikinci cəhd imtahanına gedən müəllimlər üçün sertifikasiya imtahanı keçiriləcək. Qeyd edim ki, ümid edirik ki, həmin imtahan biraz daha rahat olar. Yəni müəllimlər vaxtlarını bölə bilərlər düzgün şəkildə. Əvvəlcə onu deyim ki, hər kəs vaxtı bölməyi bacarsın. Bir gün vaxtımız qalıb. Çalışın ki, heç olmasa bir testin üzərində onu məşq edəsiniz. Əvvəlcə bütün suallarla tanış olmağa çalışın. Çünki bəzi suallar elə olacaq ki, su kimi. Yəni siz onu yaza biləcəksiniz, amma vaxt çatmayanda təbii ki, o sualları görə bilməyəcəksiniz. Ona görə müəllimlərə məsləhətim odur ki, mütləq şəkildə həmin vaxtı düzgün bölsünlər. Məsələn, mən MİQ imtahanına gedəndə özüm üçün formal olaraq bir saat bölgüsü etmişdim və buna da riayət etdim. Düzdür 10 dəqiqə. Deməli, baxdım ki, mən artıq özüm üçün limit qoymuşdum. Bir saata demək olar ki, 40 sualı yazacağam. Amma bir saata baxdım ki, 40 sual yox, 35 sual yazmışam. Bildim ki, düzgün bölməmişəm. Digər 20 dəqiqəni özüm üçün ayırdım və 20 dəqiqəyə həmin müddətə çatdırdım. Çalışın ki, bölgünü düzgün böləsiniz. Bir sualın üstündə qalmayın. Sonradan ona vaxtınız qalanda keçib baxarsınız. Bir də üstündən cavabı qeyd etmədən keçməyin. Cavabı qeyd edin. Sonra vaxtınız qalanda təbii ki, ora qaydanda düzgün varianta işarə edəcəksiniz. Yox, vaxtınız çatmasa artıq avtomatik o hesablanacaq və həmin ola bilər ki, şansınız gətirər. O düzgün şəkildə qeydə alınar. Hər kəsə uğurlar arzu edirəm. İndi isə keçək bugünkü imtahan suallarına. Qeyd edim ki, bu imtahan sualları təbii ki, yadda qalan suallarla tərtib olunub və ChatGPT son dövrlərin məşhur intellektual, belə deyək də, bizim işimizə yarayan bir proqramdır və ChatGPT-nin köməkliyi ilə bu sualların müəyyən qismini bərpa edə bilmişik. Belə bir sual düşüb, yəni bir oğlan uzun və yorucu bir yol keçmişdi. Deməli, o əvvəlcə ruhdan düşür, getmək istəmir, at isə onu ruhlandırır, deyir ki, və bir addım atsan biz hədəfə çatacağıq və bu mətnin əsas ideyasını müəyyən etməyi bizdən tələb olunur. Sualın cavabı səbir və son cəhd insanı məqsədə çatdırır. İkinci sual isə burada ana uşağa su vermir, uşaq ağlayaraq su istəyir, lakin böyüyəndən sonra artıq onun da travma kimi qalır. Eyni zamanda da vərdiş etdiyi üçün artıq su içmək istəmir.
Təbii ki, biz burada, uşağın sağlamlığını götürəcəyik. Və, sual belə idi ki, yəni ana onda nəyi aşılayır? Nəyi, hansı xüsusiyyətin yaranmasına səbəb olur? Təbii ki, sağlamlığına təsir göstərir. Hə, ananın bu hərəkəti onun uşağın nəyinə təsir göstərir? Təbii ki, sağlamlığına. Sonra, oyunlardan test düşüb. Biz bu oyunları sertifikasiya sınaq imtahanında da keçilərlə bağlı işləmişdik və burada Eyler-Venn diaqramı olub müqayisə şəkildə. Əvvəlcə başqa bir mətn tapdım. Müəllimlər dedilər, yox bu deyil. Uşinski və Makarenkonun oyunla bağlı fikirləri cədvəldə daha doğrusu fikirlərini göstərilir və orada doğru, uyğun variantları seçmək lazımdır. Dördüncüsü də şimal və cənub qütbündə yerləşən qütb ulduzu və yaxud da ki, kiçik ayı, qütb gecəsi, yəni bu mövzuda idi və ümumi cəhət soruşulur. Qiyamət anbarı adlı bir mətn də düşüb və bu mətni də təbii ki, ChatGPT ilə tapdım və əsas məqsədi nədir? Qiyamət anbarının funksiyasını və əhəmiyyətini çatdırmaq. Ola bilər, yenə dediyim kimi, sualları olduğu kimi təqdim edə bilmirəm. Çünki yadda nə qalıbsa onları yaza bilirik. Tam dəqiqliklə o testi mənə deməyiblər deyə bu şəkildə qurmuşam. İndi isə keçək qaydalara. Təbii ki, testlər 22 mətn testidir. 6 yazı qaydalarını əhatə eləməlidir. Digərləri isə qayda olacaq. Hətta bu imtahanda da bu şəkildə keçirilib. Baxırıq, deyir ki, yaxşı dost yaman gündə tanınar. Bir ayda, ildə, gündə bunlar zərfdir. Yəni burada bizə çaşdıran məqam gündə sözü ola bilərdi ki, bu da zərfdir. Sonra həmcins təyinli cümlələri göstərin. Bunu diqqətli işləyin. Çünki baxın, müğənninin gür, xoş havaslı səsi çox-çox uzaqdan eşidilirdi. Müğənninin səsi üçüncü növdür. Gür və xoş havaslı həmin bu iki sözün ortasında olduğu üçün bu təyin deyil, bu mübtədadır. Təyinlər 4 və 5-ci cümlələrdədir. Sonra müəllimlərdən bir xahişim var. Modal sözdür, qoşmadır, bağlayıcıdır. Bunların mütləq şəkildə məna növlərini təkrarlasınlar. Çünki bu məna növlərinə aid bir sual düşür. Hətta bu dəfə köməkçi nitq hissələrindən daha çox sual düşüb. Hətta müəllimlərdən biri dedi ki, səhv eləmirəmsə, 6 köməkçi nitq hissəsinə aid test mövcud olub. Sonra həm cümlədə həm tabelilik, həm tabesizlik bağlayıcısı olan cümlə soruşulub. Orada biz əsasən hərçənd, düzü, doğrusu olan tabeli mürəkkəb cümlələrdə qarşılaşdırma, yəni amma, ancaq və lakin sözləri iştirak edə bilər. Bundan başqa da baxın, birinci cümlədə ona uyğun bir nümunə vermişəm. O həm kitab oxuyur, həm də musiqiyə qulaq asır ki, yəni tabesiz cümlə bir komponenti, yəni başı və ya budağı, burada təbii ki, başdır, əhatə eləyir. Amma digər bağlayıcı isə budaq cümlədə iştirak eləyir. Belə bu şəkildə də ola bilər. Hansı sözün yazılışı doğrudur? Bir şey qeyd edeyim ki, keçən ildə MIQ sualında mübahisəli bir məsələ, yəni küncüt sözü salınmışdı. Bu ildə, yəni məqsəd nədir, mən anlamaq istəyirəm, düz anlaya bilmirəm. Burada niyə görə axı deyilib ki, yeni qaydalar tətbiq olunmur və yaxud da yeni qaydalar tətbiq olunsa da, burada məsələn 2015-ci ilin səhifə 160-cı səhifədə burada iki söz, məsələn dayı, dayıbala, cızbız 119-da cızbız, cızbız 2 variantı da yazılıb. Təbii ki, o yeni qaydada düzəldilsə belə bu bir müddət zaman alacaq və təbii ki, o testləri, bu sözlərin testə düşməyi düzgün deyil. İstinad və bilgi qoşmaları cavablarla uyğunlaşdırmaq lazım idi.
Sonra təhlili iki cür düşünülə bilən cümlə. Bunu diqqətlə öz məntiqinizə əsasən tapa bilərsiniz ki, bunu necə iki cür düşünmək olar. Hansı cümlədə həm məkan, həm obyekt bildirən sözdür? Bu da mənim sizə verdiyim sınaqlar içərisində bir sual idi. Bu biz, siz, baxın qeyddə də götürmüşəm. Onlar həm tamamlıq olur. Məsələn, bizdə kitab var. Biz kimdə? Kimdə kitab var? Harada sual verə bilməliyik. Amma mən də deyirəm ki, bizdə kitab var. Harada? Yəni bir var kimdə, bir də var harada sualına cavab versin. Bizdə, harada? Bizdə. Elə olarsa həm tamamlıq, həm zərflik kimi düşünülə bilər. Sonra frazoloji birləşmə və qarşılıqlarını göstərən bu verilib. Bunu da təkrarlayın. Amonimlik xüsusiyyəti də düşə bilər. Mütləq şəkildə frazologiyadan bir sual var, onu təkrarlayın. Müəyyən şəxsli cümlə ilə bağlı bunu tapmaq çox rahatdır. Sonra durğu işarələrdə o, bu əvəzliyindən sonra əvəzlik işlənməz. O zaman işlənər ki, o həmcins üzvdür və yaxud da ki, əlavədir. O zaman ola bilər. Vasitəsiz nitqin formasını bilmək lazımdır. Əgər cümlənin ortasında birdən-birə böyük hərflə başlayırsa, deməli bu vasitəsiz nitqdir. Özündən öncə 2 nöqtə qoyulmalıdır, dırnaq açılmalıdır. Yox, təzə abzasla verilibsə, amma vasitəsiz nitqdirsə, burada dırnaq olmayacaq, çünki bu dialoqdur. Amma bir şərtlə, deməli, durğu işarələrində ehtiyatlı olmaq lazımdır. Çünki orada əsər adı da ola bilər. O zaman əsər adında dırnaq işarəsi olacaq. Sözün tərkibinə görə təhlil, kök və şəkilçiyə ayrılma məsələsidir və burada mürəkkəb və yaxud da düzəltmə sözlərə oxşayan sözlər axtarıb tapmalısınız. Onları təkrarlamalısınız. Mən əslində müdavimlərə göndərmişdim. Onları təkrarlayın ki, səhv salmayasınız. O zaman sözün tərkibinə görə təhlil daha belə deyirik, güvənilir şəkildə o testləri işləyə bilərsiniz. Başqa əməli yazılardan düşüb protokoldur, arayışdır. Bunları təkrarlaya bilərsiniz. Yəni əsas məqamları sizin diqqətinizə çatdırdım ki, təbii ki, ola bilər ki, bu testlər düşməsin, yeni bir testlər olsun, amma biz özümüzə təlqin etməliyik ki, biz bunları bilirik və imtahanımız da uğurlu olacaq. Hər kəsə 20-si olan imtahanda uğurlar arzu edirəm. Əsasən də Azərbaycan dili, dövlət dili müəllimlərinə uğur, səbir, dözüm arzulayıram. Ümid eləyirəm ki, hər biriniz uğurlu şəkildə, yüksək qiymətlə o imtahandan çıxacaqsınız. Üzünüz ağ olsun. Sağ olun.